Yeni Azərbaycan Partiyasının yaradılmasının 22 illiyi ilə bağlı Salyanda keçirilən tədbirdə partiyanın rayon təşkilatının sədri Rəşad Cəbrayılov məruzə edib, Yeni Azərbaycan Partiyasının Azərbaycan dövlətçiliyinin qorunması və inkişafındakı müstəsna rolundan danışıb. 1993-cü ildə təsis olunan partiyanın rayon təşkilatının üzvlərinin sayının artması əhalinin Ulu Öndər Heydər Əliyevin əsasını qoyduğu siyasi kursa inamından irəli gəldiyi bildirilib. Hazırda 92 ərazi ilk partiya təşkilatında 7420 nəfər partiya üzvü birləşib. Hakim partiyanın rayon təşkilatının üzvlərinin rayonun ictimai siyasi həyatında fəal iştirak etdiklərini deyən icra hakimiyyətinin başçısı Tahir Kərimov bu işdə onlara uğur arzulayıb.